Kəlmət sosial şəbəkələrdə, şəbəkədə daha doğrusu vəziyyət necədir? Neymişsən, sanki əvvəlki qədər biraz aktiv görünmürsən. O söz qutarıb, deyilməyə söz qutarıb, hərdən adam elə gəlir ki, de baxırsan ki, ziyalının deyə biləcəyi sözü belə adi bir Facebook istifadəçisi də yazır. Yəni, siyasətçinin deyə biləcəyi sözü adi bir vətəndaş da dilə gətirir. Sosial şəbəkələr hamıya bir tribuna verib deyin artıq. Mənə elə gəlir ki... Adiləşir. Adiləşmə yox, belə artıq adam özündə bir get-gedə hiss edir ki, artıq susmaq vaxtıdır. Amma bu mənim dediyim susmaq, iyrənib susmaqdır da belə, Ramiz Rövşənin söz olmasını da, iyrənib susmaqdır artıq. Nə danışım, nə deyim, nə dinim. Kəramət, müxtəlif mövzularda statuslar olur, müxtəlif mövzulara fərqli cür yanaşırsınız, amma idmanla bağlı statuslar olmur. Nə ilə bağlıdır? İdmandan uzaq adamsınız, yoxsa özünüzü bu sayədə peşəkar hiss eləmədiyiniz üçün? Bizim bir şair dostumuz var, Əlsəmit Kür. O, demək, çox qəribə bir tali var bunun. Bir neçə də ailə həyatı qurub, türməyə düşüb, çıxıb, dəlxanaya düşüb, çıxıb. Uşaqları hər tərəfdə, hərəsi bir dərədə, bir-birin o qadından olan uşaq, bu qadından olan uşaq heç tanımır, belə bir vəziyyət. Bu da pastayanı içki içir, siqaret çəkir, belə bir həyat. Bir gün dostlarım ona deyirlər ki, Əlsəmit, içkini at, siqareti at, səhərlər dəniz qırağında qaç, canın qeydinə qal. Əlsəmit belə tərs-tərs baxır dostlarının üzünə, çıxır gedir. İkinci dəfə yenə deyirlər, Əlsəmit, şərait düşürmür, deyir, Əlsəmit, bu siqareti at, içkini at, canın qeydinə qal, səhərlər dəniz kənarında qaç, Əlsəmit yenə tərs-tərs baxır. Üçüncü dəfə deyən şeydən, Əlsəmit tutur bunu deyən, eyni şey buna məsləhət görəndə, tutur bunu yaxasından, deyir, üç dəfə ailə qurmuşam, nə bilim, birinci qadın çıxıb gedib, ikinci xərçəkdən ölüb, üçüncü xəstə, özüm türmədən çıxıb dəlxanaya düşmüşəm, dəlxanadan çıxıb türməyə düşmüşəm, qardaşım dəlxanada, tanışdan bilikdən o dənizin qırağında çıxıb qavağıma deməz, ay sən belə-belə olasın, hansı gününə qaçırsan. İndi Azərbaycan insanının bir dəqiqə vəziyyəti elə bir haldadır ki, bu idman, hansı günümüzə idman eləyək də onsuz da. Yəni idman. Biraz həm fiziki sağlamlıq, həm açıda vaxtın biraz yəni səmərəli keçməsi üçün bir vasitədir. Amma biz bir dəqiqə az, yəni söhbət idmanla məşğul olan insanlardan getmir. Hansıb, yəni bunu idmanı özünə peşə seçən insanlardan getmir. Söhbət, yəni bizi kimi adamlardan gedir ki, bir dəqiqə elə psixoloji bir gərginlik içindədir cəmiyyət, insanlar. O adamların bir sözü var, eşitmişəm, deyir, qarğışdır, deyir, səni görüm, başın özünə qarışsın. Hamımızın başımız özümüzə qarışıb. Yəni, səhər çörək yəndə insanlar fikirək, gün orta nə yiyəcəm, gün orta yəndə fikirək, axşam nə yiyəcəm, axşam yəndə fikirək, sabah səhər nə yiyəcəm. Ona görə də, eyni zamanda... İdman o qədər aktualdır. Əlbəttə, idmanı sadəcə olaraq, idmanı bəzən Azərbaycan dövlət siyasətinin bir tərkib hissəsinə çevrilib. İdmanla məşğul olmuşsunuzmu? Və yaxud həvəsiniz olubmu? Uşaq vaxtı olub, bir ara karateyə qoyurdular məni. Hətta mən biraz da Bruce Lee-yə də oxşadırdılar məni. Gedib bir-iki təpik falan atmaq öyrəndim, bir-iki katalar azaldırıb. Öyrənmişdim. Babam rəhmətli, babam da deyirdi ki, Bruce Lee deyənmirdi, deyir, balam deyir,
karateye gedib bursuq olub. Bursliyə bursuq deyirdi. Ondan sonra da təbii ki futbol, yəni oyun, hamı futbol idman oyunları içərisində ən populyarı, məşhurudur. Bundan da maraqlı futbolu. Marağımız var mı daha doğrusu? Futbol kütləvi bir idman növü olmaqla yanaşı onun sehri, möhtəşəmliyi nədədir? Yəni mən onu sözlə ifadə eləməkdə düzü acizlik çəkirəm. Məsələn mən həmişə gecələr yuxu yatmaqda çətinlik çəkirəm də. Məsələn axşam düşən kimi gecənin depressiyası, axşamın depressiyası məni basır. Və narahat oturub fikir eləyirəm ki, ayda mən gecə necə yatacağam? Yəni o yerin içində o qədər fikirlərdən ayrıla bilmirsən. Yəni gözü yumursan hamı elə bilir yatmısan, amma beynin yatmayıb da, beyin məşğul. Mən həmişə beynimdə futbol oynayıram. Məsələn də kəllələk qaldırıram, vururam, sonra orada cərmə zərbəsi vururam, gəlir dəyir dirəyə. Sözün həqiqi mənasında futbol yoxsa həyatın futbolu? Yox, həqiqi mənasında futbol. Yəni can göz sinəmdən saxlayıram, dən qalxıram, çərçəpə vururam, tamaşaçılar alqışlayır. Bax belə öz yəni içimdə bax həmişə bax bu gün özündədir. Və bir də onu eləyə-eləyə bir də görürəm ki, artıq mənim yuxu tutub və səhər açılıb şey eləmişəm. O futbolla, o futbol. Məşq futbol sevgisi kifayət qədərdir. Beynimi məşq elətdirirəm sanki, elə bir massaj elətdirirəm o xəyali futbolla. Amma bütün hallarda bir qələm adam üçün, bir tutaq ki, fikir, düşüncə, həyatı tez-tez dərinliklərinə inən bir adam üçün 22 nəfərin bir topun arxasında belədən belə qaçması, həm də bir bunun absurd tərəfi də var ki, məsələn, dünyanın prezidentləri də, alim də, yazıçı da, şair də, adi bir adam da hamısı da oturur televizyonda belə baxır. Yəni bunun da bir absurd tərəfi də qəribə gəlir də. 22 şov düşür, qaçır bir topun da alır. Azarkeşliyin əniz komanda yığma var mı? Biz peşəkar bir azarkeş deyiləm də. Yəni peşəkar bir futbolçu, idman hansısa bir sahəsi ilə peşəkar şəkildə məşğul olan adamlar olduğu kimi, həm də onun azarkeşi, tamaşaçısının da bir peşəkarı olmalıdır. Yəni mənim qeyri-peşəkarlığım da ondan ibarətdir ki, məsələn, azarkeşli elədiyim komanda udanda rəqib komandaya yazığım gəlir, istəyirəm indi o udusun, avtomatik keçirəm. İçimdə həmişə zəibin yanında, gücsüzün yanında, uduzanın yanında dayanmaq hissi var deyim, duyğusu var deyim. Avtomatik keçirəm qarşıdır, uduzan komandanın tərəfinə. Ona görə də, yəni mənim belə deyim də azarkeşliyimə etibar eləmək olmaz. Amma ümumiyyətlə, yəni həmişə, yəni uzun illər, son vaxtlar elə xüsusi qabaq kimi maraq göstərmirəm. Uzun illər Chelsea-yə azarkeşliyi eləmişəm. Chelsea-yə azarkeşliyi eləmişəm və Çempionlar Liqasında həmişə onun qalib olmağını gözləmişəm. Bu dəfə deyəsən yerinə yetirəcək. Ümid eləyirəm, amma sonra məsələn Chelsea-dən sonra biz bu Türk futboluna azarkeşlik millisinə və haqqam azarkeşlik, yəni peşəkar futbola azarkeşlik deyil, bizim içimizdəki o milli hisslərdən, milli duyğulardan irəli gələn bir qardaşlıq hisslərindən gələn Türkiyənin qələbəsindən belə Türk futbolu həmişə mənə belə yəni təsadüfi qələbələrlə yadda qalan bir futbol kimi gəlir. Sistematik olmayan, təsadüfi qələbələrlə. Yəni bir dəfə Azərbaycanla Türkiyə deyəsən futbol oynayırdı. Də belə bir dənə status yazmışdım ki, utsaydıq, uduzmuşuq deyin, bizim aparıcılar falan hamısı deyir ki, qardaşlıq görüşü, qardaşı. Utsaydıq futbolumuzun inkişafı olacaqdı. Artıq irəli uduzmuşuq, uduzanda olur qardaşlıq görüşü də. Amma yəni
sivil bir mübarizədir də, sivil bir mübarizədir futbol. Kaş məsələn elə dünyada bütün o müharibələrdən xilas olmuş bir dünya olaydı. Elə onun ən kəskin mübarizəsi 11 kişinin bir-birindən belə bir topun dalından düşməsindən. Əhməd, belə bir sualım var. Futbolçular dünyada ən çox qazanan təbəqədir deyək. Hətta şairləri və yazıçıları da üstələyirlər bir yox, bir neçə dəfə qazanc mənasında. Niyə belədir? Bilirsiniz, o insanlar, insanların fikrə, düşüncəyə tələbatı yorulur. Futbol qədər yəni çox ola bilməz də. Yəni futbol səndən düşüncə tələb eləmir. Düşünmək tələb eləmir. Yəni ağır bir fəlsəfi dünya görüş tələb eləmir. Bir əyləncədir də, məsələn, oturub baxırsan. Yəni amma dünyada məsələn bunun fanatı daha çox olar da. Ona görə yəni burada məsələn futbolda düz deyim, məsələn kimlərsə gəlib futbolun bir fəlsəfə, burada bir fəlsəfə aça bilər, burada bir nəsə bir şey eləyə bilər. Amma nə fəlsəfədir burada, yəni sənin biraz fikirlərim ola bilər, bir-birinə zidd olsun. Məsələn, futbol, bəzən görürsən, insan futbola o heyranlığından doğan, məsələn, bir duyğu ilə yanaşa bilər, nə danışsan, bu da bir istedaddır, Pelé istedad idi, məsələn, Zinəddin Zidan istedad idi, Maradona istedad idi. Bunun, yəni, doğulmalısan, yaxşı futbolçu, yaxşı yadçı olmalısan, əlində olmadıq, ancaq yaxşı doğulmaq mümkün olduğu kimi yaxşı futbolçu olmaq da falan bəsmişsən. Amma ümumiyyətlə, yəni bunları yanlış hesab edirəm də, məsələn, sən ürəyində bir problem olsa, tutaq ki, sən futbol oynaya bilməyəcəksən, amma ürəyində problem olsa belə sən oturub düşünə biləcəksən, əsərlər yaza biləcəksən. Sənin fiziki sağlamlığından daha çox asılıdır futbol, fiziki. Amma ədəbiyyat, mədəniyyət sənin mənəvi sağlamlığından asılıdır. Mənəvi sağlamlıqdan asılı olan bir şeydir. Biz mənəvi amilləri fiziki amillərin heç vaxt qarşısında ucuz tuta bilmərik də. Yəni, məsələn, tutaq ki, böyük fiziki cəhətdən güclü, muskullu, əzəlləri məsələn bir insan ola bilər. Amma balaca, cılız bir insan öz ağlı ilə, idraki ilə onu məğlub edir. Məsələn, tarix, yaddaş o balaca cılız insanın öz ağırı ilə, idraki ilə qarşısındakını məğlub eləməyin yadında saxlayacaq. Da o yekənin buna bir şapalaq qoymağın yox. Yəni, ona görə də dünya insanlar əsasən kütlədən ibarətdir deyin, kütlədən ibarətdir deyin. Futbol, deyək futbol. Çünki digərlərində qismən uğurlar var, amma futbolda baxırsan yığılma səviyyəsində bizim uğurlarımız yoxdur. Yəni azərbaycanlı futbolçular bir yerə birləşib uğur qazana bilmir. 11 nəfər, 15-20 nəfər. Mən Azərbaycan futboluna açığı, yəni Azərbaycan futboluna baxanda elə bilirəm mutfilmə baxıram. Yəni o qədər mənə qeyri-ciddi gəlir, o qədər belə mənə futbol şeyini yaratmır da, məsələn, aurasını yaratmır məndə. Bir baxırsan, bir də görürsən, orada bir adam tamaşaçı səsi gəldi. Bizə beyin, yəni gülməli gəlir adama. Bir qol vurdu, topun səsi gəlir sənə. Böyle, hər şey bilə mənə çox qeyri-ciddi təsir bağışlayır. Süni təsir bağışlayır. Yəni bu mənə belə o futbol, mən tamaşaçıyam, azarkeşəm də, məsələn, mən o oyundan zövq almalıyam. Azərbaycan futbolun, məsələn, hərdən olur tutaq ki, Azərbaycan komanda futbolun komandası məsələn hansısa ölkəyə gedir, orada millinin yarışı olur. Hə, o bir vətəndaş kimi o milli hisslər qabarır. Hə, onda məsələn maraqla baxırsan belə. Amma ümumiyyətlə götürəndə Azərbaycanda yəni nə daxili çempion, bunun yəni nə tər baxasan, neyinəsə o 90-dır. Ondan sonra özün gedib PlayStation-da futbol oynasan, ondan yaxşı. Razılaşaq ki,
Azərbaycan, bir fərd olaraq bir Azərbaycanlı anlatmaq mümkün deyil. Yəni biz hiləgərliyi də bacarırıq, bizim ağlımız da var kifayət qədər. Amma futbolda bizi anladıb qapımıza kol vurmaq asandır. Bu nə ilə bağlıdır? Yəni necə olur, həyatda bizi anlada bilmirlər, amma meydanda anladırlar. Bilirsiniz, bu belə bir şey deyək də, həyatda aldada bilmirlər, amma meydanda aldadırlar. Yəni, ola bilsin ki, biz həyatda aldana bilmirik deyin, məsələn, meydanda aldanırıq da, bizim həyatda aldana bilməməyimizin, elə şeylər var ki, ona aldana bilməməyin özü tupoyluq deyək. Yəni, sən tutaq ki, bir kitaba aldana bilmirsənsə, sənin tupoyluğundur. Axmaqlığın. Axmaqlığındır. Ta ki, sən bir elmə aldana bilmirsənsə, sənin tupoyluğundur, axmaqlığındır. Bəlkə biz kitaba aldana bilsəydik, bəlkə biz elmə aldana bilsəydik, bəlkə biz marifçiliyə aldana bilsəydik. Məsələn, tutaq ki, meydanda bizi aldada bilməzdilər. Mən keçən dəfə dedim, tez-tez müsahibələrdə deyirlər ki, Azərbaycan yatısı niyə Biləcəridən o tərəfə çıxa bilmir? Deyirəm, Azərbaycanın nəyi Biləcəridən o tərəfə çıxıb ki, Azərbaycanın nəyi Biləcəridən o tərəfə çıxıb ki, hələ bir bunun yatısı da çıxsın. Bizim hüquq çıxıb, səhiyyə çıxıb, təhsil çıxıb, elm çıxıb, nəyimiz Biləcəridən o tərəfə, heç nə. Adicə, valla, məsələn, Azərbaycanda tutaq ki, bu məşhur, dünyada məşhur olan porno ulduzlar var, aktrisalar var. Məsələn, bizdə də var da, bizimkilər neyini yerən uzaq başı gedir özünə bir yekə qarın bir hacı tapır. Bunun, yəni, uğurunun ən böyük zirvəsi son nöqtəsi, özünə bir hacı tapmaqdır. Onunla şəkillərini yayılmaz. Get bir sənin şəkilin, porno şəkillərin Cristiano Ronaldo ilə yayılsın. Get bir David Beckham ilə yayılsın. Nə bilim, Messi ilə yayılsın. Hətta bu olursan, məsəl üçün, porno ulduz olursan, nə olursan, bunun biri Biləcəridən o tərəfə çıxdı. Bizim, kör gəyəcəm, bizim yəni, fahişəmiz də heç Biləcəridən o tərəfə çıxa bilmir. Kobud deyəcəm, bizim geyimiz də heç Biləcəridən o tərəfə. Bunların sırrı nəsə, bunun intellekt yox, savad yox, düşüncə yox, dünya görüşü yox. Baxırsan belə, sən Allah bilir, abi, get heç olmasa. Kim Kardashian? İndi bizimkilər ona fahişə deyir, nə deyir? Adam porno ulduzdur, adam aktrisadır. Öz Instagram səhifəsində, pandemiyada, Erməni sahibkarları üçün hesab nömrəsi paylaşdı və 7 milyon neçə 100 min dollar erməni sahibkarlarına dəstək üçün pul yığdı, verdi. İndi bizimkilər də tutub ki, qardaşlar, nə bilim, orasına lağ eləyir, burasına lağ eləyir, buna fahişə deyir, nə bilim, nə deyir. Ay ki, çox elə bizim bu bütün günü bu efirlərdə gözlərimizi mazol eləyən fahişələrimiz çox olmasa ki, kim Kardashian olaydı da, dünya siyasətinə təsir eləyə bilirik adam. Yəni, sən buradan durub yalanır. Kəlmət, yəni futbolçularımızın da kənara çıxmamasının yəni, səbəbi budur da. Yəni, siz, hə də, indi sözü ora gətirəm ki, bizim bu futbolumuz da Biləcəridən ortaya çıxa bilmir, ədəbiyyatımız da, heç ilə nə çıxır ki, hamısı nə var baş verir, Biləcəridən bəruzda baş verir də. Yəni, eyni zamanda futbolumuz. İndi mən durum Azərbaycan futboluna tutaq ki, ələ salım, onunla lağ eləyim, futbolu tənqid eləyim, məsələn, tutaq ki, eyni şeylər mənə deyilə bilər ki, sən də bir ədəbiyyat, Azərbaycan ədəbiyyatının bir nümayəndəsisən, da, məsələn, sən dünyada nə dərəcədə maraqlı bir adamsan. Ümumiyyətlə, dünyada, bir dəfə yazmışdım ki, bilirəm ki, dünya ədəbiyyatına, tarixinə düşən deyil, amma Azərbaycan ədəbiyyat tarixinə də özüm düşmək istəmirəm. İndi... Mən oraya gedə bilmirəmsə, burada da olmayım, mənəmə? Yox, Azərbaycan ədəbiyyat tarixinə o qədər təsadüf adamlar düşüb ki,
Adam iyrənir də. Hüseyin Bala Mürəlləmov, Nizami Cəfərov dərsliyi yazan məsələn. Hüseyin Bala Mürəlləmov da onun yatısı. Oturlar yerlər içirlər, çirir çayxanı, sabah baxırsan ki, Nizami Cəfərov dərsliyi, belə Hüseyin Bala Mürəlləmov dərsliyikdədir. Uşaqlarımız bizim orta məktəbdə Hüseyin Bala Mürəlləmovdan öyrənib, gedib testi imtihanı verir. Bir də universitetdə Hüseyin Bala Mürəlləmovun əsərlərini oxuyur. O qızın bu yaxınlarda videosu yazmışdı. Ona görə demirəm, mən o tamam. Bunun mənasız bir adamı yatısı eləyib gətirib qoyublar, çıxardıblar. Bizim dərs deyimizə. Onun da sizə ikrah. Əlbəttə ikrah doğurur. İndi amma ona görə də mən fikirləşirəm ki, bunların səbəbi nədir? Azərbaycan məsəl üçün Azərbaycan bizim müstəqilliyimizin bərpası 90-cı illərdən bəri də çox yəni bir zaman baxımından 30 il bir insan ömrünə götürəndə böyük ömürdür. 30 il. Amma bir dövlətin yaşı kimi götürəndə 30 il nədir ki? Təzə anadan olmaq, bələkdə olmaq kimi bir şeydir da 30 il. Müstəqillik deyən dövlətin yaşı kimi götürəndə çox balaca bir şeydir. Amma bir insan yaşı götürəndə böyük bir şey. İndi mən hesab eləyirəm ki, məsələn, bəlkə biz Azərbaycan məsələn gələcəyin məsələn inkişaf eləmiş ölkələri ilə ayaqlaşa biləcək bir səviyyəyə gələcək. Futbolumuzda, musiqimizdə, mədəniyyətimizdə, ədəbiyyatımızda bütün sahələr biz onun ilkin addımları atırıq. Bəlkə bu söhbətlər bizdə olmalıdır, getməlidir. Bu uğursuz futbollar yarışmaları keçirilməlidir. Kəramət Böyüksöy kimi bir uğursuz yarışımız olmalıdır ki, bu etap keçilməlidir da. Yəni gələcəkdə bu şey. Mən ümid eləyirəm ki, biz gələcəkdə bəlkə biz onu görməyəcəyik. Çox güman ki, görməyəcəyik. Kəramət uğursuz şairlər, uğursuz yazıçılar, deyək, uğursuz bu sahə mədəniyyət adamları olan yerdə, tutaq ki, bir mühitdə onları inkişaf etdirmək üçün, onları Avropaya daşımaq üçün bir xarici rəhbərin gətirilməsinə ehtiyac varmı? Məsələn, deyək ki, bu gün Kəramət Böyüköl Avropaya çıxa bilmirsə, dünyada tanına bilmirsə, ona yol göstərən bir xariciyə ehtiyac varmı? Sualı niyə verirəm? Bu gün Azərbaycan futbolunun bəlası, deyək, uşaq futbolundadır. Lazımi şəkildə inkişaf, məqsəd yönlü inkişaf yoxdur. Amma baxırsan ki, bəzi klublarda yığmalarının bir çoxunda əcəbi baş məşqçi gətirirlər ki, uğura daşsın. Bunu çıxış yolu saymaq olarmı? Yəni, çıxış yolu budur mu? Yoxsa düşünürsən ki, o şairi, o futbolçunu uşaq yaşından, belə bələkdən öyrədə-öyrədə qaldırmaq lazımdır ki, bu nə vaxtsa ayaq üstə dayanıb Avropaya çıxa bilsin? Şübhəsiz ki, bu gün Azərbaycan futbolunun inkişafı şərtləndirən ən birinci amil maliyyə məsələləridir. Yəni, çoba çıxacaq və xaricdən, belə deyək də, o mütəxəssislərin gətirməsi, bizdə buna damazlıq deyirlər buna. Onlar mütləq mənə gəlir ki, lazımdır o mütəxəssislər. Futbolçunun təkcə qaçmağı, Azərbaycan futbolunun təkcə qaçmağı, təkcə oturlanıb kəllə vurmağı yox. Bunun xas, insan kimi xasiyyəti də dəyişməlidir. Xasiyyəti də dəyişməlidir və əsil, sivil, dünya görüşə malik ölkələrin futbolçuların xasiyyətinə uyğunlaşdırılmalıdır. Bəlkə bunlar bir-birinə pas atmağa paxıllıq eləyir. Bəlkə bu elə məqam, biz o şeylər, bəlkə elə məqam olur ki, orada elə məqam var ki, pas atsa qarşı tərəf qol vuracaq, bu qısqançlıqdan ona pas atımı ötürmür, neynəmir. Ona görə deyirəm ki, xasiyyəti də dəyişməlidir Azərbaycan futbolçularının. Düşüncəsi dəyişməlidir. Bu məsələlər mənə elə gəlir ki, ancaq bu şəkildə mümkündür. Yoxsa sən məsələn gəldisən futbolun gedirsən xaricdən məsələn bir mütəxəssis gətirirsən. Mütəxəssisin də tutaq ki, məsələn pulun verir Rövnəq Abdullayə və bununla futbol inkişaf eləyə bilməyəcək. Yəni futbolun təkcə tutaq ki, gedib xaricdən getdim deyə əcnəbi bir mütəxəssis gətirdin. Bunları da inkişaf elətdir. Belə olmur. Yəni, mənim düşüncəmə görə. Tutaq ki, bunun bütün kökü, bunun
yanaşması, təfəkkür, düşüncə, bütün bunlar hamısı dəyişməlidir. Bunun maliyyəsini verən adam da mən bunu mənə deyiblər pul verdim, canımı qutardım. Belə şey buna vaxt ayırmalıdır. Buna ürəkdən can yandırmalıdır. Həvəs göstərməlidir. Yoxsa sən gəlsən tutaq ki 100 dənə işdən məşğul olursan, futbolu da elə ən axırıncı bir iş kimi baxırsan ki, bunda belə formal olaraq belə futbol inkişaf eləmir. Və yaxud futbolçuların tutaq ki transferlərlə bağlı və yaxud nə bilim daxildə uşaq futbolu, ümumi klublarda məsələlər falan, bunların hamısı mənə elə gəlir ki, ciddi nəzarət olmadan mümkün deyil. Kərimə, sonuncu sualım olacaq. Bu azərbaycanlı futbolçuları oyuna motivasiya eləmək üçün nə etmək lazımdır? Bir Azərbaycan, sən Azərbaycan insanını, Azərbaycan kişisini az çox tanıyırsınız da, yəni bilirsiniz ki, bizdə nə var. Bu xarici komandalarla oyuna çıxanda bunlara nə etmək lazımdır? Bir şair, yaradıcı, bir yazıcı adam kimi. Bax, yəni ordumuz torpaqlarımızın işğaldan azad olmasına necə o cəngavərcəsinə getdi, necə eləmək lazımdır ki, futbolçularımız da o qələbəni o cür qazansın. Ola, yenə deyirəm, bunlar istəyirlər qələbə qazanalar, amma bacarmırlar. Yəni, görürsən ki, qaçırlar, nəfəslər kəsilir, tullanırlar, düşürlər, bacarmırlar da. Yəni, bunu mümkün də deyil. Sən gətirsən, deyirsən, Portuqaliya futbolunun qabağında sən necə dura biləcəksən sən dönən əl açıb oynamağa başlayan adamsan sən. İndi. Ona görə belə biz gərək inkişaf eləyə 2 ilə, 3 ilə, 5 günə, 3 günə gedək Portuqaliya qalib gələk, dünya tanısın ki, Azərbaycan futbolu da. Bunlar yəni mümkünsüz bir şeydir. Biraz bunu düşünməyin özü də mənə elə gəlir ki, normal insan yəni. Yəni bu dərdimiz motivasiya deyil. Əlbəttə. Futbol oynamağı bacarmaq lazımdır. Amma bizə mənə elə gəlir ki, ümumiyyətlə, daxili çempionatlardan çox şey asılıdır. Yəni Azərbaycan, biz yenə deyirəm, biz Azərbaycan futbolunu, Qarabağı, istər tutaq ki, millimizi Çempionlar Liqasında və yaxud hansısa ölkələrlə yarışda biz futbola baxmırıq. Biz sadəcə o milli hisslərdir. Məsələn, Baxsbəmməd elə nə tərs edirsən qələbə qədər. Bu artıq yəni, şey deyil, yəni peşəkar bir futbol sərgilə biz baxaq və biz ondan zövq alaq yox. Yəni bu bizim milli hisslərimizdən irəli gələn bir şeydir. Halbuki biz yəni həqiqi bir futbol zövq almalıyıq belə filan. Böyük zamanda öz ölkəmizin, dövlətimizin milli futbol komandasında qələbəsini sevməliyik. Bu heç. Ona görə də Azərbaycan futbolunda yəni amma indi inkişaf az da olsa indi inkişaf var da tutaq ki, 10 il səviyyəsində baxsaq. Hə də belə irəliləyişlər var. Xırda böyük bir şey də deyil, amma bu xırda da ümid eləyirəm ki, nə vaxtsa bizim yəni yaxşı bir futbolumuz olacaq, yaxşı bir dünyada tanınan bir yazıçımız olacaq, dünyada tanınan bir elm adamımız olacaq. Lütfüzadə dünyada tanınır, amma belə deyək də, hərdən Facebookda Lütfüzadən deyirlər, gedib Amerikada yaşayıb Azərbaycan. Azərbaycanda qalıb akademiyada 250 manat maaş alacaq, tam yetimliyinə. Eyni zamanda bu sistemdə mən futbol necə inkişaf elətdirəcəm? Allah bilir, indi mən işin içində deyiləm, amma böyük ehtimalla orada tapşırıqlarla futbolda onu şeyə filan kəsən oyunda məsələn bu adamı da salır. Tapşırıqla olur. Çox böyük ehtimal. Zənglə olur ki, filan kəs qabaq. Yəni bugünkü gündə əlbəttə onu da ehtimal edirsən. Əlbəttə, 100% deyirlər ki, tutaq ki, orada filan kəs qabaqda oynasın. Halbuki bu müdafiəçisi, o qabaqda oynasın, bu papağın gül balalarıdır və yaxud nəsə əlaqələri olan adam. Yəni bununla, bu düşüncə ilə futbolu inkişaf elətdirmək, böyük ehtimal, 100% belə şey, ehtimal yox, 100% əminəm ki, Azərbaycan futbolunda bu cür şeylər var. Və nəyək futbolda, idman digər sahələrində. Allah bilir, çox böyük ehtimal. Məsələn, mən, tutaq ki, xaricə yarışa göndərirlər kimisə də, indi 5 nəfər, 10 nəfər seçməlidir. Mən əminəm ki,
layıklılar kalıp, layıksızları kimsə zəng edib tapşırdırıb, onları göndəriblər ora. Yəni, Azərbaycan elə bir məmləkətdir. Burada, məsələn, Norveçdə o şeyləri danışsan, deyərlər, bu dəlidir, başı xarabdır, İsveç danışsan. Azərbaycanda nə danışsan mümkündür.